Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza hoş gəlmişsiniz. Erməni vandalları kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Rusiyanın Ukraynaya göndərdiyi 60 elit paraşütçü döyüşməkdən imtina edib. Hərbi bazaya qayıtdıqdan sonra Rusiyada qorxaq elan edilən hərbiçilər həbs cəzası ilə üzləşə bilərlər. Paraşütçülərin Ukraynada döyüşmək üçün göndərildikləri Belarusdan geri qayıtdıqları bildirilib. Müdafiə naziri Sergey Shoigu etiraz araşdırmaq üçün köməkçilərindən birini Pskova göndərib. Başlayan araşdırma hərbiçilərin həbsi ilə nəticələnə bilər. Döyüşmək istəməyən hərbiçilər Rusiyada kəskin etirazla qarşılanıblar. Hərbi hissəyə qayıdan hərbiçilərə qorxaq damğası vurulub. Bəzilərinin isə qovulduğu deyilib. Ukrayna onların Rusiyanın elit paraşütçüləri olduğunu iddia edib. Qeyd edilib ki, bu Vladimir Putinin əmrini yerinə yetirməkdən imtina olunan çox sayda belə hallardan sadəcə biridir.